adamla evlənmək istəmirəm. Sənə vallahına şükür ki, Cəmalcığım oğlan çıxıb sənin qabağına. Onun bu evdə qalmağına icazə versən, mən də sənə Şamilin telefonunu verəcəm. Nə oldu tapdın? Buradaydı axı. Siz də burada iş yerinizdə mənə uyğun bir iş olmaz. Anda, qurban olun, qışqırma. Vallahi mən sənə... Pul yoxdur məndə. Çıxacam o ərvin qabağına, hər şeyi danışacam ona. Bir qadın serialı bu axşam.